Sağlam qidalanmanın əsasları ilə bağlı bizim çox yaxşı tanıdığımız efirlərdən də dəfələrlə bizim verilişimizdə də qonaq olub Elnur Həkim var. Fitoterapevt özü, yəni bitkilərlə müalicə edir. Onun da bir özünün yanaşması var. Təklif edirəm bir dənə onu izləyək. Görək sağlam qidalanma deyəndə o nəyi nəzərdə tutur, yəni həkim olaraq? Sağlam qidalanma dedikdə çoxları çörəyi, ümumiyyətlə ağ çörəyi tamamilə həyatından çıxarır. Bu doğrudurmu? Ağ çörəyi həyatdan çıxartmaq doğrudur dedikdə ağ çörəyi, yəni əla sort ondan hazırlanacaq çörək məsləhət görülmür. Təzə çörək o qədər məsləhət görülmür. O da ona görədir ki, onun özündə parazitlik edən göbələklər var. Onun, yəni buğdanın özündə parazitlik edəcək xəstəliklər var. Bu bağırsaqlarımızın xovlarına təsir göstərdiyinə görə daimi köp və yaxud da qəbizlik yaranırsa, bu böyük problem yarada bilər. Ona görə qara çörək də təbii ki, əgər ikinci sort olaraq buğdadan hazırlanmışdırsa, o effekt verəcək və bəzən digər biz çörəklərdən də istifadə edə bilər. Ümumiyyətlə, dənli bitkilərdə məsələn çoxdar olsun, darı olsun və yaxud da digərləri olsun, bunlardan rasiona gündəlik qatmaq lazımdır. Çünki çörək də bir, yəni buğdadan alınmış bir çörək də, o da monoton qidalanmaya aiddir. Yəni, amma hamısını tamamilə silək və yaxud da hamısını birdən başlayaq deyə bir qanla uyğunluq yoxdur. Yəni bir insan hər gün düyüdən hazırlanmış qida məhsulu istifadə etməyə doğru sayılmır ki. Yəni biz qara çörək üstün sayırıq da, amma təbii ki, əgər əsl normal qara çörəkdirsə, çünki onda özün hazırladıqda qara buğdadan deyək ki, hazırlanmış çörəkdə orqanizmə sorulması daha tez olur və belə deyək ki, çox da isti halda çörək yeyilməsi fərqi yoxdur, ağ qara məsləhət görülmür və çox təzə halda da məsləhət görülmür, boyat şəkildə yeyilməsi daha uyğundur. Bu qədər. Meyvələri gəldikdə, meyvələr də bölünür. Məsələn, hər mövsümündə yenməsi müsbət sayılır, amma məsələn, qanda kalium yüksək olan insanlar və yaxud da dializli xəstələrdir, bunları nəzarətdə saxlayır nefroloqlar. Onlara məsələn, çox da fosforlu sarı qidalardan istifadə etmək məsləhət görülmür və yaxud da qaraciyər xəstəlikləri var, hər gün kök və yaxud da digər sarı qidalardan istifadə etsin, o qədər məsləhət görülmür, çünki o qanda bilirubinin miqdarına təsir göstərə bilir. Bu da yəni hamıda monoton olaraq deyil və digər də allergik insanları nəzərdə tutsaq, onlara da sitrus meyvələrin məsləhət görmür. Amma hər meyvənin öz mövsümündə alınıb istifadə olunması doğru sayılır və yaxşı olar ki, meyvə, yemək və meyvə şirəsi bu tipli qidaların üçünü bir yerdə yeyilir.